əziz və artıq 3 il ərzində bizim hamımızla çox doğmalaşan 12 hal. Sizi ürəkdən təbrik edirəm. Nə yaxşı ki varsınız. Qarşıda gələn yeni il münasibəti ilə və xüsusən də həmrəylik günü münasibəti ilə hər birinizi təbrik edirəm. Siz həmrəyliyin bir gözəl nümunəsisiniz. Çox şadam ki, mən sizin kimi gənclərimiz var. Hansı ki, ən gözəl musiqini seçir, ən gözəl ifaçıları seçir və onları mütəmadi olaraq dəstəkləyir. Biz hamımız sizi çox sevirik, təşəkkür edirik. Sizin Eldar, paramlarınız mübarək. İzləyiciləri, dəyərli 12 xal komanda üzvləriniz, hər birinizi ilk növbədə salamlayıram. Bunun xaricində artıq biz 2020-ci ili geridə buraxdıq və ümid edirəm 2021-ci il bizim ağlımızda 2020-dən fərqli olaraq ancaq xoş xatirələrlə qalar. İndi isə gələk əsas məsələyə. 12 xalın bugün 3 yaşı tamam olur. Mən bu münasibətlə 3 il bizi izləyən bütün izləyicilərimizə, eyni zamanda komanda üzvlərinin hər birini təbrik edirəm. Ümid edirəm 2021 12 xal üçün də uğurlu bir il olar. Özünüzə yaxşı baxın. 12 xalı təkər-təkər təbrik edirəm. Sağ olun. Salamlar əziz 12 xal komandası. Sizi ürəkdən təbrik edirəm. 3 yaşınız mübarək olsun. Ümid edirəm ki, illər ötdükcə siz arzuladığınız yerlərdə, məqamlarda olacaqsınız. Çünki həqiqətən buna layiqsiniz. Sizin kimi bacarıqlı, çalışqan və işini sevən komandanı tanıdığım üçün çox şadam. Uğurlar. Təbriklərə mən də qoşuluram. Bütün 12 xal komanda üzvlərini bu işdə, bu gördüyünüz 3 il ərzində işdə gələn kimin ki əməyi olub, hamını öz adımdan təbrik etmək istəyirəm. 12 xal doğrudan da Azərbaycanda bir yenilik yarattı. Avroviziya yenidən bir maraq oyatdı. Yeni işlər gördü. Yeni layihələr təqdim elədim. İnşallah ki, bundan sonra da belə olacaq. Bütün izləyicilərə daha da maraqlı, daha da sevimli işlərlə, layihələrlə, xəbərlərlə qarşısına gələrsiniz. Mən də həmçinin sizinləyəm. İnşallah ki, bundan sonra da gözəl işlər görəcəyik hamımız bir yerdə. Yenə deyirəm, komandanın bütün üzvlərini tək-tək təbrik edirəm. İnşallah ki, uzun ömürlü bu birliyimiz uzun ömürlü olar və heç vaxt bozulmaz. Bir çalışın, mübarək ön xanım. Əziz 12 xal komandası, sizi ürəkdən həmrəlik günü münasibəti ilə təbrik etmək istəyirdim. Yeni il münasibəti ilə təbrik etmək istəyirdim və sizin ad gününüz mübarək olsun. Happy birthday to you. 3 il 12 xal. Sizi sevirəm. Salam dəyərli izləyicilər. Bugün komandamızın yaranmasının içindəyirdi. Və mən şəxsən öz adımdan deyirəm ki, burada olmaqdan çox məmnunam. Komandada olan digər uşaqları, digər dostlarımızı təbrik edirəm. Eləcə də sizləri də təbrik edirəm. Keçinlik yeni münasibəti ilə, həmrəylik günü münasibəti ilə və qələbə günü münasibəti ilə. Qarşıdan gələnlərimiz, günlərimiz bizim üçün daha xeyirli, daha sağlam və daha uğurlu olsun. Ölkəmiz firavan olsun, dünyamız sülh və barışla dolsun. Təşəkkürlər. Hello, Eurovision Azerbaijan. I'm so happy to make this video for you. I wish you a happy birthday. Now you are 3 years old and I wish you all the best of luck and a wonderful 2021. I love you very much. And thank you for your support. Happy 3-year anniversary, 12 Hal, and happy new year to all of your followers. I wish you success and happiness. Siz 12 Hal team, sizi ad gününüz münasibətilə ürəkdən təbrik edirəm. Sizə işlərinizdə müvəffəqiyyətlər və hər zaman birinciliyi diləyirəm. Sizi çox sevən əfəndi. Və
sonunda təbii ki, mən də bütün təbrikləri qoşularaq hər birinizi ilk başta Dünya Azərbaycanlarının həmrəylik günü və yeni ili münasibəti ilə təbrik edirəm. Bundan əlavə isə bildiyiniz kimi bugün bizim üçün xüsusi bir gündür. Hansı ki, düz 3 il öncə 12 xal yarandı və All About Eurovision deyərək sizlər üçün dünyanın hər bir nöqtəsindən fərqli xəbərləri, fərqli layihələri sizlər üçün təqdim etdik. Və siz də bizə öz dəstəyinizi əsirgəmədiniz bizim üzərimizdən. Bu müddət ərzində bizimlə birlikdə olan bütün Eurovision simaları, bizimlə birlikdə olan bütün partner şəbəkələrimiz və təbii ki, komandamızın üzvləri və mən siz izləyicilər, hər birinizə xüsusi təşəkkür edirəm. Hansı ki, bu müddət ərzində sizin dəstəyiniz olmasaydı, siz bizimlə olmasaydınız, biz də olmazdıq. Dəstəyiniz bizimlə olduğu müddətdə isə biz daha da möhtəşəm işlər sizin qarşınıza gələcəyik. İzlədiyiniz üçün və dəyər verdiyiniz üçün təşəkkür edirik.